Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Bugün səhər saatlarında Qaradağ rayonunda Ələt qəsəbəsi yaxınlığında dəhşətli yol qəzası baş verib. Oxu24.com xəbər verir ki, yolun paytaxta gələn hərəkət istiqamətində Ford markalı yük maşını eyni istiqamətdə hərəkət edən ağır tonnajlı yük maşına çırpılıb. Nəticədə avtomobilin sürücüsü ağır bəsən xəsarətləri alıb. Bildirilir ki, qəzada vəfat edən qadınlar Neftçala rayon sakinləridir və onlar Bakıya səhər saatlarında süd qatıq satmaq məqsədi ilə gəlirmiş. Qəzaya uğrayan maşında onların özləri ilə gətirdikləri süd məhsulları olub. Faktla bağlı araşdırmalar davam etdirilir.